He, dostlar, İmanda proqramı başladı. Hətta dinləyicimiz var. Qaldığımız yerdən davam edirik. Programımız bitdi. Azər bəy bizi hətta gözləyir. Radar yarışında bilmirəm Azər bəy çox mu radarlara düşür. Axşamınız xeyir olsun Azər bəy. Axşamınız xeyir, necəsiniz? Təşəkkürlər. İlk dəfə mi danışırıq Azərlə? Azər bəy, özünüzü sıxmayın. Hələ ki başlamamışıq radara. Radara düşmüsünüz mü ümumiyyətlə? Nə qədər cərimə gəlib sizə? Qardaş, elə eləmə də. Gəl, biz sizi radara salıq. Bizdə 20 baht, 30 bahtdır. Üst-üstə. Yaxşı, diqqətli olun, diqqətli olun. Radara düşməyin. Qardaş, El Clasico, Barça Real. Barça. Hesab. 3-0. Allah ağzınızdan eşitsin. Eşitsin. Bir Barçalı olaraq bunu istəyirəm sizə. Amma uduzsaz bunu dəsmallarla yəni yetməyəcək. Yəni sizin məğlubiyyətlərinizi qeyd etməyəcək. Biz 4-cü gün görüşəcəyik anarı burada. İnşallah. Azər bəy, radar yoxsa mən bir xahişim var. Mütləq ki 4-cü gün Barça olacaq işlərdə. Məğlub olsalar belə yetişir. Qardaş, biz məğlub olmayacağıq. Olsun. Barcelona özündən məğlub olmayacaq. Barcelona özündən məğlub olsa Azərbaycan futbolu an günə çıxacaq. Demək ki, çıxacaq inşallah. Buyurun, Azər bəy, nəsə deyirdiniz? Yəqin Olar, olar. Top qapıdadır, 1-0. İndi də Barcelona ilə keçdi. Azər bəy, radar yarışı A hərfi demirsiniz, yoxsa him yarışını iştirak etmək istəyirsiniz? Biz öz sözümüzü meydanda deyirik, problem deyil. Buyurun. Yox, bir dəqiqə vaxt olur. Bir dəqiqənin tamamına dək. Siz... Radar. Onda radar, qardaş, onda radar. Getdik. Mən bir Barcelona azarkeşi kimi deyirim ki, mən City Real'ı keç bilmiyim, çünki mən City'nin kökü yoxsudur. Tarixi böyük ola bilən ma komandının avrokub. 1, 2, 3. Əziz. Əziz bəy. Neçə yaş var? Neçə yaşınız var? 33. 33. Əziz bəy, gecə yatırsınız mı? Bəli. Saat neçədə? Saat neçədə yatırsınız? 2-də. Saat neçədə durursunuz? 8-də. Harada işləyirsiniz? 1, 2. Turizmdə. Maşınınız var? Bəli. Markası nədir maşınınızın? Mercedes. Sevdiyiniz yemək hansıdır? Fincan. Neçə ildir maşın sürürsünüz? 5. Azər bəy, adınızı kim qoyub? Əmim. Övladınız var? Bəli. Adı nədir övladınızın? Məriyəm almışlar. Azər bəy, soyadı nədir? Soyadınız. Yox, artıq radar deyil, özünüzü bıraxın. Bıraxın özünüzü, bıraxın. Dərd olaraq, Məriyəm də yoxdur, Əliyev Azər. Əliyev Azər. Həqiqətən də övladınızın adı Məriyəm idi. Amma sizin adınız Əziz deyil. Adı nədir? Necə? Adı nədir övladınızın? Var mı bir övladınız? Bəli, Rəfiqədir. Rəfiq, orada yedir A hərfi. Orada da yox idi. Yox idi. Allah sağlasın. Allah sağlasın bütün övladları. Amin. Çox sağ olun, Azər bəy. Azər Əliyev finaldadır. 23 dekabrda, mobil telefon uğrunda, sıra sizdədir. 596-71-04, radar yoxsa him. Bir dəqiqə vaxtımız var, A hərfinə istifadə etmədən sadəcə söhbət edirik. İstifadə etsəz, 3 saniyədən çox fikirləşməmək şərti ilə finaldasınız. Və yaxud da bu yarış yox. Mən him yarışını iştirak etmək istəyirəm. Him veririk, 4 variant tapan finaldadır. 596-71-04, El Clasico hesabını soruşuruq. Barça Real, nə olar? Efirimizin sonu 9 dəqiqəmiz var. 596-71-04-də zəng vuraraq bizimlə him və yaxud da ki, radar yarışmasında iştirak edə bilərsiniz. Yaxşı performans göstərmədi ya Azər bəyə qarşı. Bəli, asan suallar oldu, amma reallığı deməyimiz lazımdır. Diqqətli idi, bəli. Diqqətli idi. Ha, yoxlaşdırıcı suallar da var, sadəcə diqqətli idi. 596-71-04 radar yarışı. Siz radara düşəndə cərmələnirsiniz pulla, amma bizim radarda cərmələnmə pul söhbəti yoxdur. Xəttə dinləyicimiz var. Alo. Filan xanım, necəsiniz? İndi bu zəif gələn səslə biz necə yarışaq? Yəni onu anlaya bilməyəcəm. Bir bağlaca möhkəm danışın. Bir az da. Bir az da. Bundan artıq sağ olun onda. Məryəm xanım nə idi? Adınız nə idi?
Kim tanıp? Fidan. Necəsiz? Var olun. Hələ radarda deyirik. Narahat olmayın. Barsa Real? Hesab. Mən sən daha çox hesab gözləyirdim. Aleyküm salam. Mən elə bilirdim Qaltısaray deyəcəksiniz. Evətdir də, bəzən belə də olur. Fidan xanım, radar yoxsa him? Sizin səsiniz amma biz çox zəif eşidirik. Çox zəif eşidirik və belə yarışmağımız çox çətin olacaq. Radar. Radar. Başlayalım mı? Başladık. Fidan xanım, yarışımızın adı nədir? Bilirsiniz məncə. Necə? Bilirsiniz məncə. Bilirsiniz məncə. Yaxşı. Aha, bilirik. Adınız nədir? Onu da bilirsiniz. Təşəkkürlər. Top qapıdadır, top qapıdadır. Əla, əla, əla. Bəli. Sevinirəm, bu da. Bəli, bəli. Təşəkkürlər. Yəni, Realı tənqid eləmək üçün deyil. Yəni, oyunda öz performansını göstərməyin lazımdır. Ay Fidan xanım. 5671 sorular taksirdir. A hərfini istifadə etmədən. Zəng edirsiniz, abi zəng var. Alo. Bəy, xoş gəldiniz. Kimlə danışırıq? Fədail. Fədail bəy, necəsiniz? Sağ olun. Təşəkkürlər. Fədail bəy, Barsa Real? Barsa. Hesab? Amma Barsan xoşlamasam da Barsadır. Mövzu şərətə görə. Hesab 1-0. Hansı klub azar keçdirirsiniz? Bu dueldə Reala... Ümumiyyətlə. Ümumiyyətlə. Çox maraqlıdır, bir deyək üzr istəyirəm. Üçünü cavab veririz. Barsanı sevməsəz də Barsa deyirsiniz, amma bu dueldə Real azarkeş deyirsiniz, amma heç birinə azarkeş deyirəmiz. İzah edeyim. İzahım odur ki, yəni bu dueldə, mən bu dueldə. Reallığı düşünürsünüz. Bu dueldə reallıq fikirləşimdir. Reallıq odur ki, Barsa qalib gəlir. Özünüz hansı komandaya azarkeş deyirsiniz? Komandamız. Komandam Qalatasaray. Radar yarışına başlayaq mı? Yoxsa him? Gitti. Radar. Gitti, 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 gitti. Qardaş, radara düşmüsünüz mü? Bəli. Neçə dəfə? 4 dəfə. Azərbaycanda futbol var mı? Xeyr. Niyə yoxdur Azərbaycanda futbol? Axı bu qədər məbləğlər ayrılır. Bilmirəm. Bilmirəm. Klubunuzda neçə A hərfi var? 3. Qalatasaray niyə büdürüyüb? Zəifdir. Beşiktaş güclüdür, yoxsa Qalatasaray? Bir. Bilmirəm. Yarpaq dolması yoxsa... Kərəm dolması. Kərəm dolması. Heç biri. Heç biri. Kənan Oligasın qalibi kim olacaq bu il? Bilmirəm. Bilmirəm. Yaxşı, deyin görək bizə, deyin görək bizə. Sizin neçə yaşınız var? 30. Maşınınızda təksiz yoxsa kimsə var yanınızda? Tək. Haradasınız hal-hazırda? Keçdə. Yox, qardaş dedi ki, sən mənim kimlə, Messi ilə gəl, Ronaldo ilə gəl. Akşamınız zəhir olsun, uğurlar onaylama, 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 onaylama. Fədail bəy, doğru mu? Fədail bəy. Bilmirəm. Yox, yox, yarış qıtarım, yarış qıtarım, yarış qıtarım. Adınız Fədail bəy, dediniz mi? Bəli. Qardaş, Fədail bəy, bilmirəm. Qardaş öyrənib, yalnız bilmirəm. Təşəkkürlər, finaldasınız. Sağ olun. Özlə, fikir verdim, dedim, Fədail bəy, bilmirəm. Fədail bəy, bilmirəm. Bilmirəm, bir tərzi var, bilmirəm. 5 dəqiqəmiz var efirimizin. Bir zəngdə qəbul edə bilərik. Zəngimiz hələ ki yoxdur. Kimlər çıxdı ya finala? Avropa Kubu yoxdur, Real Madrid, amma növbə turu yox. Aygün Emili, İkram, bu 3 dəqiqdir. Fədail bəy. Fədail bəy. Azər bəy. Azər bəy. 5 nəfər. 5 nəfər. 23 dekabrda mobil telefonlar olacaq. 5 şəxs 5 mobil telefon qazanacaq. 596-71-04. El Klasiko hesabı nə olar? 596-71-04-051-542-81-07 WhatsApp, Edman, Instagram səhifəsi. Yavaş-yavaş dinləyicilər bu yarışa adaptasiya ola bilirlər. Bəli. Şükür Allaha. Yeni nələrsə düşünmək lazımdır. Barcelona'nın kapitanı Lionel Messi Real'a No Camp'daki oyunda yox. Santiago Bernabéu'da oynamağın onlar üçün daha rahat olduğunu deyib. Məlumata görə Bernabéu'da oynayanda biz daha çox boş zona tapırıq. Real çox hücum edir. Ona görə azarkeşləri onları qol vurmağa səsləyir. No Camp'da isə sıx oynayırlar. Sürətli hücumlarından istifadə etməklə əks hücuma üstünlük verirlər. Və 90 dəqiqə öz stadionlarında bərabər səviyyədə oynayırıq. No Camp'dakı maçlarımız isə daha qapalı və daha çətin olur. Bunu Barcelona'nın super ulduzu Lionel Messi deyib açıqlamasında. Bəli, o da ehtiyat edir, amma onların ehtiyatı yoxdur.
O qardaş, o xatirə qal. Xatirə zə söhbəti deyil. Yox, hala xatirə qalmasdı. Xeyr, elə bir şey yoxdur. O nə deməkdir? Ronaldo barədə bir inana bilsəydim ki, doğrudan da mı Real olacaq Barcelona'nı. Susub oturardım. Ya susub oturardım. Realın Barsan udmağı, Realın City'ni keçməyi deməkdir, qardaşım. Realın City'ni keçsin. Mən həqiqətən çox inanıram. Nəyə inanıram? Nəyə inanırsan? Nəyə? Yox, biz sən inanar. Hələ dəqiq bilmirik. İndi də danışmağımıza, məncə, biz tələsirik biraz. Bilmirik, yanvardan sonra nələr baş verəcək, kimlər zədələnəcək, kimlər transfer olunacaq. Amma Reala inanmıram bundan sonra və yaxud da City'nin özünə olsun. Çünki artıq komandalar öz heyətlərini möhkəmləndiriblər. Çünki mövsüm artıq mövsümün yarısındayıq, ikinci dövrəyə başlayacaq. Dədən sonra məncə hər hansı bir yeni gərək elə bir ulduz gəlsin ki, o əsas heyətdə düşsün kimi düşünürəm. İndiki hallarda nə Real, nə City bunu etməz. Çünki heyət məncə hər ikisində maksimal dərəcədə dolğundur. Sadəcə Realda zədəlilər çoxdur. O mənə biraz narahat edir. Amma bilmirəm bu inşallah fevral ayına qədər bitər, yoxsa yox. Son zəngdir. Alo. Ana. İkinci dəfə qoşulmayaq. Bir dinləyici iki dəfə xəttə qoşmayaq. Efirdən sonra nəsə varsa siz deyin, amma bir dinləyici iki dəfə qoşmayaq. Və buradan Nur bəyə xahiş edirik bizə dəstək edəndə kömək olsun. Efirin sonu nə qədər qalıb? 2 dəqiqəmiz var. Stop, zənglərə stop, zənglərə qəbul etmirik. Barcelona Real oyunda mən diri hesab deyirəm. Bək durun. Amma reallıqdan danışdı. 3-1. Mən isə 1-1 deyirəm. Allahım yaradı. Bilmək olmaz hələ, heç nə bilmək olmaz. Sən 1-1 şey də deyirdin, Barcelona Dortmund'da da 1-1 deyirdin. Nə oldu? Barcelona da. Nə oldu? Xeyr, nə oldu? Mən Real Sociedad'a da oyunda deyirdim ki, itirəcək. Barcelona itirəcək, amma Real düşünmür. Normaldir. Sən Real'ın Valencia'nın oyunda yadva gəlir, deyirdin ki... Son saniyələrdə vurdu qolu. Nasıl? Amma mən nə söyləmişdim? Dedim, Messari'də Real Valencia'nı məğlub edə bilməz. Yox, sən dedin ki, Real məğlub olacaq. Sən bunu eləyə bilməz. Dedin. Yox, sən deyirsən ki, son saniyə. Yox, o evə gedəndə vurmalıydı. O axı, oyun bitməmiş vurublar. Yox, məğlub olmadı ki Valencia özündə. Nə olsun ki, Real da məğlub olmadı. Barcelona da məğlub olmayacaq özündə. Əslində, bu hər iki komanda üçün stimul oldu. La Liga-nı qazanmaq istəyirik. Bunun üçün komandama əlimdən gəldiyi qədər kömək edəcəm. Mən komandamın üçüncü kapitaniyam və bunu da etməliyəm. Realın futbolçusu Kərim Benzema La Liga-nın 17-ci turunda Valencia ilə heç-heç etdikləri oyundan sonra deyib. Fransalı hücumçu 10-cu turda təxirə salınmış Barcelona ilə sabah keçiriləcək görüş haqda da